Sənəd bu ölkəyə ciddi maliyyə və iqtisadi qadağaların qəbulunu nəzərdə tutur. Senator Marco Rubio İranın atom və qeyri-atom təhlükəsinə qarşı məsuliyyət daşımalı olduğunu bildirib. Bir sıra məhdudiyyətləri nəzərdə tutan sənəd 1393-cü ildə 500+1 formatındakı danışıqlarda İranla iştirakçı ölkələr arasında bəzi razılaşmaların əldə olunmasına rəğmən hazırlanıb. Qadağalar paketi, sepah ordusu, bir sıra iri şirkətlər, ballistik raketlərin hazırlanmasında və iqtisadi cəhətdən dəstəklənməsində iştirak edən şəxslərə tətbiq ediləcək.